Qaradağ rayonu icra hakimiyyətində bu rayondan olan vətən müharibəsi qaziləri və şəhid ailələrinə medallarını təqdim etmə mərasimi keçirildi. Mərasimdə çıxış edən Qaradağ rayon icra başçısı Süleyman Mikayılov qeyd edib ki, şəhid ailələri və qazilər daim diqqət mərkəzindədir və bundan sonra da rayon icra hakimiyyəti səlahiyyətləri çərçivəsində onlara daim dəstək olacaq. Tədbirdə çıxış edən şəhid döyüşçülərin ailə üzvləri, qazilər, rayon ictimaiyyəti vətən müharibəsinin fədailərinin heç vaxt unudulmayacaq. Onların daim Azərbaycan xalqının xatirələrində yaşayacaqlarını bildirdilər. Daha sonra medallar qazilərə və şəhidlərin ailə üzvlərinə təqdim olundu.